Ay Tolik, mənim işçimin şəxsiyyəti itib. 510 manat da pulu. Nə olar, onu gətirin. Milli Az xəbər verir ki, bunu hər şey daxildə Tarix Əliyevin qonağı olan rəqqasə Fatimə Fətəliyeva deyib. Tolik efirdə rəqqasənin sözünə verdiyi reaksiya ilə onu utandırıb. Şəxsiyyət vəsiqəsi itər, şəxsiyyəti itməz. Şəxsiyyət itəndə 510 manata almaq olmur onu. Fatimə Tolikin sözünə utandım, tərlədim ifadəsi ilə cavab verib.